Paytaxtın Səbai rayon ərazisində yerləşən evlərdən oğurluq edən şəxslər saxlanılıblar. Səbai rayon polis idarəsinin 41-ci polis bölməsində əməkdaşlar tərəfindən həyata keçirilən əməliyyat zamanı əvvəllər məhkum olunmuş Hüseyn Quliyev və Aslan Əskərov tutulublar. Bu şəxslər Səbai rayonu Badamdar qəsəbəsində yerləşən 3 mənzildən ümumi dəyəri 5000 manata yaxın olan təmir tikinti və məişət alətləri oğurlayıblar. Qeyd edək ki, saxlanılan şəxslərdən biri olan Hüseyn Quliyev məhkum olunub. O, məhkumlar üçün nəzərdə tutulan elektron qolbaqla təchiz edilib. Buna baxmayaraq Hüseyn Quliyev oğurluq etdiyi üçün yenidən saxlanılıb. Oğurluqlar olub 3 dəfə. Yəni 3 dəfə iştirak eləmişəm. Təmir tikinti, laqon da tok. Malların dancı gedəndə bilirdim ki, oğurluqdur. Götürdüyümüz malları gətirib aslan işlədiyi moykaya yığırdıq. Faktla bağlı Səbai rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin oğurluq maddəsi ilə cinayət işi başlanılıb. Saxlanılan şəxslərin digər cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.